Davam edirik xanımlar və cənablar, Ayşən Abdul Əzimovanın ad gününə, Rafael Ağayev, Niyaz Əliyev, Ruslan Aburşov təşrif buyurub və idmanda baş verənlər idmanlardan 6 günü sizə təqdim olunur. Zəngimiz var, görək kimdir və Ayşən xanımı əsrinə doğru kim yaxınlaşacaq? Salam, özünüzü təqdim edin. Salam, mələk. Təşəkkürlər, kimdir bəy? Talib bəy, necəsiz? Sağ olun, sizinlə. Təşəkkürlər. Minnətdarıq, siz yaxşı olun. Dəyərli insanlar bura təşrif buyurubsa, əlayıq. Mən də çıxı qonaqlarınızı salamlayıram. Təşəkkürlər. Telefondan. Qonaqlar üçün də telefondan. Bir mən telefonsuzum. Təşəkkürlər. Qonaqların biri WhatsApp-da, biri Instagram-da, biri də Twitter-dadır. Və oradan canlı edirlər. Təşəkkürlər. Və Talib bəy, buyurun, Ayşən xanımı təbrik edin, əsrə doğru yaxınlaşır. Buyurun. Buyurun. Həmişə bir söz deyirəm, təbrik edəndə deyirəm, özümə nazir edirəm, sizə də onu arzu edirəm. Aha. Ondan yaxşı təbrik mən də ola bilirəm. Bəli, tam razıyam. Və Ayşən xanım da söz təşəkkürünü bildirir. Talibə minnətdaram. Hesablayırsınız mı bayaqki təbrikləri qeyd edirsiniz mi yaddaşınıza ki, hədiyyəni kimə verəcəyiz, Ayşən xanım? Yoxsa yox, aləm deyə bir-birinə yaddaşınıza? Yox. Yadınıza deyil? Yox. Onda hamısına verəcəyiz səhvdir, 100 manatı yoxsa? Ay Allah! Necə? Siz seçərsiniz də. Mən seçərəm. Hələ ki, o duruna Bajesson bir təbrik oldu. Olmuyor. Niyazi ilə də təbrik edəcəyəm. Hə, ətirdə ona gidəcək onda. Davam edirik xanımlar və cənablar. 596-7500-də idmanda Instagram-a çox SMS-ləri gəlir Ayşən xanım. Gəlin, oxuyaq və həqiqətən SMS yazanlar var. Oxuyaq, yox, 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 gəl özün oxu istəyirsən. Buyur, yıllar. Yazıqlar ki, əvvəl zəngimizi qəbul edək. Tamam, zəngi qəbul edək. Alo. Alo, salam, axşamınız xeyir. Xoş gəldiniz. Kimlə danışırıq? Qonaqlarınıza salam edirəm. Təşəkkür. Tələskar xanımı. Xanım gözəl bir xanım, nə kədər arzu arzulayıram, deyək dünyada ən gözəl kim körpə xırıltısıdır. Mən onların hər birinin evinə körpə səsi eşidir, bəyin istəyirəm. Amin, təşəkkür. Mükafatları daha çox olur. Rafael müəllimi var, onu bilirik, onun çoxdur mükafat, daha da çox olsun. Amin. Gözəl can sağlığı, rəhləndirmə arzuları var ona tasıda. Çox sağ olun. Ən sağlıqlarınızı Ayşə xanıma tasıdır. Hər birinizə. Mən səviyyədə deyil. O proqram kəsmək istəmək ki, qov bir proqram gəlsin. Onlar hər zaman elə gülsünlər, deyilsinlər, yaxşı da belə görüşlər olsun onları. Bax, belə ad günlərində görüşlər. İnşallah, inşallah. Biz də qovuşma məkanıyıq da hər zaman. Dostları qovuşdururuz. Ayşə xanım, səsizləşməsizlər, buyurun. Bəli. Tort yiyir, deyir. Ayşə xanım, niyə səsi gəlir? Ana, səsi verir. Bunun ad günündə, şəhz günündə belə tortlar kəsir. Çox sağ olun, çox sağ olun. Təşəkkürlər. Əməli başqa rəqabət gələcək. SMS-ləri də oxuyaq, Instagrama yazdılar. Gəlin görək Instagramda nələr var. Təbrik SMS-ləri. Çox da SMS-lər, gəlin vaxt itirmədən tez-tez oxuyaq. Üstün keçirsiniz. Nə? Tamam edin. Sevda Qulevə yazır ki, salamlar, təbriklər, uğurlar, arzulayıram. Xoş gəlmişsiniz və daha sonra yazırlar bizə. İdmanla aram olmasa da verilişiniz superdir, maraqlıdır. Qonaqları da salamlayıram. Təşəkkürlər. Daha bir zəngimiz var. Və zəngimizi qəbul edirik. Qəbul edək. Görək kimlə danışırıq. Özünüzü təqdim edin. Danalar. Biraz qardaşım. Təşəkkürlər. Necəsiniz? Sağ ol, əzizim. Qonaqlarını da salamlayıram. Birincisi, Rafael bəyə salamlayıram. Sağ ol, sağ ol. Buyurun. Gözəl qələbə qazandı, ha. Bəli. Ki göstərdilər. İnanın ki, gözlərim yaşardı. İnan deyirəm. Təşəkkürlər. Çox sağ ol, qardaş. Allah razı olsun. Allah sən həmişə sevindirsin. Fəxrimizdir. İkincisi, 40 il azarkeş olduğum Nefti futbol klubunun futbolçusunu Ruslan Abişevi salamlayır. O da sizi salamlayır, o da sizi salamlayır. Sağ ol, qardaş, sağ ol. O da sizi salamlayır. Bütün sizlərə təbriklərim, bir ünvanı var, siz toyda, bir ad günündə, harada olur olsun, səbətkara ünvanlarını, bütün təbriklər. Ayşən xanım, Anar bəy bilir, mən mövcud olan idman növlərinin böyük əksəriyyətinə maraqla baxan insanam, yəni o işləri
çox həvəslə sevirəm idman növlərini, böyük əksəriyyətini. Amma voleybol idmanına inanın ki, heç vaxt mənim marağım olmamış. Nəyə ki, voleybolda qadın voleybolda. İlk dəfə ki, Azərbaycan komandası, o challenge-ı səhvələm. Bəli. Onlar il yadımdan çıxdı. O, təsadüfən elə oturdum, baxdım, orada bir coşku yarandı. Orada bir mən, mən belə bilməm, sadəcə diploz oldum da onların oyununa. Və o gün, bugün, xanımların voleybol oyununu nə vaxt olarsa da mən imkan daxilində, yəni onun birini də bıraxmaram. Və şübhəsiz ki, bu günləri sizin yəni 25 yaş, elə bir yaşdır, kökrəyə deyir ki, yaş 35 yolun yarısıdır. Siz hələ yolun yarısına 10 il var, hələ o yolun yarısına. Eyni zamanda 25 yaş, elə bir yaşdır ki, ikinci şəxsiyyət vəsiqəsini alınan bir vaxtdır. Çox təşəkkürlər, minnətdarım. FM YouTube prosesində 596-7504 şəhətli bana sabit olma kimi zənglər qəbul olunur. Onu asmaz, can verə bilməyəcək. SMS-lərimizi oxuyaq. Təbrik SMS-lərini. Əvvəla salam Ayşən xanım, necəsiz? Ad gününüzü təbrik edirəm. Necə belə gözəl illərə çıxasız, gözəl yaşlara, ürəyinizdə nə gözəl arzunuz varsa yerinə yetsin. İnşallah uğurlarınız bol olar. Qonaqlarınızı da salamlayıram. Təşəkkürlər. Salam gözəl insanlar. Anar, sən mükəmməlsən. Estağfurullah. Mükəmməl qonaqlardır. Ayşən xanıma daima gül ətirli həyat arzuları arzulayıram. Sevdiklərinin xoş günündə. İnşallah. Sonra, oktyabrda mənim də günümdür. Bunu opiya yazıb. Yaxşı. Daha sonra bəylər Ayşən xanıma nə alıblar? Heç nə. Nə alacaqlar? Hansı bəylər? Buradakı bəylər. Gəlişləri bir hədiyyədir. Bəli. Nə alıbsan? Salam, xoş yayınlar, qonaqlar. Axşamınız xeyir, gözəl insanlar, necəsiz? Ayşən xanım, təbrik edirəm. Həyatında və karyerasında uğurlar arzulayıram. Təşəkkürlər. İdmanda İnstagram səhifəsi aktivdir. 596-7504 şəhətlərinizə zəng edə bilərsiniz, xanımlar və beylər. Ayşən Abdüləzimovanın ad gününə toplaşmışıq. Mən bilirdim Ayşə xan, bu efir çox ağır olacaq. Nə? Qara, sual verdi qarda. Mən bilirdim bu efir çox ağır olacaq Ayşə xan, ama şükürlər olsun, yaxşı gedir. Çox ağır efir olacaqdır, doğru mu? Neyi qarda söylüyor ikiniz? Əksinə ağır deyil. Səsküylü o anlamda söylüyürəm. Hə, səsküylü. Yaxşıdır da qarda, şimdi niyə? Yasa gəlməmişik. Davam edərkən Ayşə xanım. Başqa bir sualım, bilirəm, mən sizə sual səsləndirəndə hürkürsünüz, yenə haradan vurub, haradan çıxacaq. Amma istəyirəm ki, sizin karyeranızı, bir idmançı karyeranızı bir kənara qoyarsaq, bir insan kimi... Nə işlə məşğul olmaq istərdi? Yox, siz mi? Hə, yo, sualdır. Yox, həyata bir də gəlsiniz, valipolçu olardınız. Yox, mən onu toxunmayacaq. Yəni, istər dostluqda, istər münasibətdə, məsəl üçün mən bilirəm ki, nə qədər də biz... Ayşən Abdüləzimovanın bilirəm çevrəsində o qədər də yaxın dostu yoxdur, varsa da çox təktikdir, o hər adamı yanına bıraxmır, yaxınına bıraxmır. Ən çox, daha çox... Bıraxanı dibilə düşürüm. Mikrofon açıqdı, xarşı edəcəm. Hansı kriteriyalar sizin üçün vacibdir, bir insanı yaxınınıza bıraxmaq üçün? Birinci səmim olsun. Buradakı dostlar səmimidir, ona inanmırsınız. Ürəkdir, bıraxdılar. Daha sonra? Sonra, mən belə ən əsas məncə səmimi olsun bəs. Səmimi olsun bəs. İstədiyiniz hədiyə oldu mu, heç kəs o hədiyəni almadı. Və burdan səslənir ki, o hədiyəni sizin üçün alsınlar. Ay, amma, bəsdir. Oldu mu, o hədiyə oldu mu? Hə, aldım. Ən bahalı hədiyəmiz nə oldu? İki tərinə satıb. Nə olqər bağlı edirsiniz? Hər iş yerə bir vəzdir axı. Yox, nə var deməyə? Peki, biri... Kim alacaq əlimizdən? Ev aldı. Maşın. Maşın mı? Ət maşını. Ət maşını aldı. Ya ət maşını, ya paltarı yan başı. İndən alırlar ki, soru keyfi ağır olmaz. Vəssalam. Amma demirsiniz, bu hədiyələrimizi. Yox, yox. Gizlidir. Olmaz. Yox.
yaxşı olmaz. Yavaş yavaş proqramın sonuna doğru gedər. Yavaş yavaş proqramın sonuna doğru gedər də. Yavaş yavaş. Yavaş yavaş. Mən bir qulağımı onlarda, bir görüm onlarda deyirəm. Yavaş yavaş proqramın sonuna doğru gedər. Mən istəyirəm ki, Rafaeldan başlayaq. Əvvəl Ayşən Abdüləzimova nöqtəni qoysun. Biz ona doğru gedərkən biz yetimdə əla bir nöqtə gələcək. Ayşən Abdüləzimovanın açdığı sıfıra qoşunda gəldim. Tortu. Bizlər qoşunda gəldi. Red Bull-ları işçilər saxlayırlar, saxlayırlar. Biz yetimdə sonra baxarıq. Və yetimlaşdırarkən Rəhəmimizin sonu 2 dəqiqə. 2 dəqiqə qalıb. Hər birinizə ayrı-ayrı təşəkkürlər. Rafael Ağayev, teşekkürler. Güney Gabriel'in sonuna Rıfan Abur'un teşekkürler. Niyaz Ali'ye teşekkürler. Kısa kısa fikirleriniz Allah. Buyurun. Çok sağ olun. İki dakikamız kaldı. Buyurun. Rafael, teşekkürler. Teşekkürler. Evet, esas olarak tam sağlığı, uzun ömür, idmançı kariyerinde uğur arzu edeceğim. Aynı zamanda. Biz de size. Biz de size, biz de size. Ruslan teşekkürler, Aziz minnettarım. Ayşe Hanım'ı doğrudan da ürəkdən təbrik edirik. Zarafatlaşdıq, her şeyin öz yeri var. Biz dostuq, ne zaman ne lazım olsa 24 saat aptek kimi kulluq. Uzun ömür, can sağlığı. Size de çok sağ olun. Mən burada belə bir yerləşə çalışıyorum. Nə xoşuma gəldi? Ayşən Abdüləzimova həm Ruslana, həm Niyaziyə yığma dözüm yığdı. Bir sözünü belə yerə salmadan dərhal maşını FM 104-dən boşamaqsın. Bu sizin dostluğunuzu, tabiqliyimizi göstərsin. Rafael Ağay, teşekkürler. Və Niyaziyə çok sağ ol, üzüldü akşam yüzü. Üzüldü akşam yüzü. Ben Sebepkar, teşekkürler. Çok sağ olun, çok sağ olun. Sebepkar, minnettarım size. Sağ olun, çok sağ olun. Ve size uzun ömür, can sağlığı arzulurum. Minnettarım. Güzel kariyera ve idman naliyyatları Ayşen Abdüləzimova. Bu alışlar da sizin. Çok sağ olun. Minnettarım, son sözleriniz ne olabilir? Buyurun. İki dakika tutar, çok sağ olun. Buyurun, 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 buyurun. Çok sağ olun. Teşekkürler. Bak böyle ile seçtiğim bu program sonucunda, gülüşler sonucunda hepimizi başa vurur. Ağzalar Arazoğlu gelir düşünceler programı ile. Ve beni düşkandırma gelir. Sabah saat 20'de FM 104'te olmak ümidiyle. Allah'a emanet ol. Canlar Erbacan.